C. Hazırız biz. Hadi hadi. Ey! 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 44 6 6. 44 6. İyi. Hazırsınız millet? Ey! 44 6 6. Kimler öldü, kimler kaldı? Açılır sandık, dökülür pambık. Wow, bakram üstüm kandı. 44 6 6. Kimler öldü, kimler kaldı? Açılır sandık, dökülür pambık. Wow, bakram üstüm kandı. Efsane olacak mehlen, büyüdüğüm kişiler mençü mektep. Hayatım tamaşadı bakram, arkada testelesi değişildi sene. Chicago, Madrid, Milano, Paris, ince bel, şari, geceler, kapris. Kızılgın çöllerinde, at belinde, dövüşürem hele bir Hamza. Gözlerim görmüyüm ne London, ne Big Ben, ne de Kitemza. Flowlarım şimal Amerika göllerinde, vahşi bir timsah. Hiçbir ceza etmedi isla, bombardıman edirse geza. İnsan görmür bilmir, gedrin günler ötmür, iller gelmir. Baktığım üzler hamsı gergin, geçmir günler anlar gergin. Olmam dünyada şeytanın vekli, insana mahsus değilse tekli. Bakıp semaya seslen, Allahu Ekber tekbir. 44 6 6 kimler öldü, kimler kaldı? Açılır sandık, dökülür pambık. Wow, bakram üstüm kandı. 44 6 6 kimler öldü, kimler kaldı? Açılır sandık, dökülür pambık. Wow, bakram üstüm kandı. Yanaşıram her şeye agresif. Yeni mevzular budur progresimi. Onlara denen ki adresin ya da uzatmasın, versin adresini. Ama hayalimiz de var bong. Elim uzun Mercedes long. Göster show gözdesin wow. İşinde ol gözdesin wow. Borcuyam etmirem takip. Lazım olsa görüş I like it. Lezzet elemir kızın yanağı batan da lezzet eliyir mene batan da Nike. Değişir günü günden görkem. Bürünür tün garya ölkem. Yapışar kulağı ve em şapalağı sonra yapışar sana miden mörkem. Ruh olmuşsan ardan peydan. Ömre verilmiş her adama meylahi. Treka oluruk meyyar oldun feyza. Kara günler başlayırsa fade up et. Instant fake, risk al install et. Freestyle freestyle babe. Ötürü rüyam ya estafet. Ya ham Osama Bin Laden. Kızlarım patyaka modeli. Gezirler atel ateli. Jabeler şampiyon mene de yanil. Kuboku uzunsa kıymeti uzağı 150 papi. Vektiviz getirer verirse mati. Çekilse rap adı Khan ile Jabi. 44 6 6 kimler öldü, kimler kaldı? Açılır sandık, dökülür pambık. Wow, bakram üstüm kandı. 44 6 6 kimler öldü, kimler kaldı? Açılır sandık, dökülür pambık. Wow, bakram üstüm kandı. 44 6 6 kimler öldü, kimler kaldı? Açılır sandık, dökülür pambık. Wow, bakram üstüm kandı. 44 6 6 kimler öldü, kimler kaldı? Açılır sandık, dökülür pambık. Wow, bakram üstüm kandı. 44 6 6 bu şehirde ne gidiyorlar hep bizi. Battle'ımız başlıyor şu anlar. Hamının gözlediği o battle başlıyor. Yapol epi battle'la ham hazırdı. Epi. Epi'ye bir daha imkan verin dostlar. Epi cümle ses eliye epi. Yaponcum bir de lan ses eliye! Son, son. Ey, ey! Son, son. Neyniye razılaşma yolu, ne yoksa Puşkaz'a sen başla. Sen başla. Ey, ey, ey. Ben de gel erişte eliye. Okey. Direkt önelere. Her üstü. Bir tane daha. Yok bir tane daha. Her üstü. Her üstü. Ben çıkıram sen. Okey. Tamam. Bir tane ses. Yaponcum bir tane ses. Birinci round. Yiyece. Sen başlıyorsun. Hey. O da Murat. Her üstü öyle değil. Get me on the track. Hey, hey, hey,
ki, sən geykir və sevinirsən alanda əlbə. Mən zirvədə şahin, sən şahin zirvə. Gəlmişəm Əhmədlidən və Əhmədli uşaqları yaradır. Təsvir elə ikimiz də kanalıq, mən BBC-yəm, sən CD kanalı. Üzün olmadığına görə sən eləmirlər face control. Mən A$AP Rocky-yəm, sən A$AP Gold. Epi olduğuma görə mağazalarda istəyirsən endirim. Sənə mükafat lazımdır, istəyirsən endirim. Papanın gül balası deyilə, mən şotuma gəzirəm pub və restoran. Olsaydın narkobaron, ləqəbin olardı Pablo Escobar. Nə vaxtı təvəllüdün? 99, kiminin axırı? Əvvəlki xaypın yoxdur, kiminin əvvəli, kiminin axırı? Kombatdakı çakalların hamısını öldürüb leşiyəcəm. Sən yaralı barmaqsan, mən də yaralı barmağa işiyəcəm. Səni telefona qeyd, amma mənə verin kağız və qələmi. Az NATO-nun nömrəsi ilə yıq, NATO-n bilib deyirəm ağzıma gələni. Bətlayına bütün çatdır, bütün talpova götür çatdır. Davamız düşsə səni vurmağa mənim boyun çatır, səni götür çatmır. Sən uçsan belə məkütlə deyəcək ki, qalib oydu. Amma sən uçsan deyəcəklər ki, epik qalib oydu. 25 yaşından yuxarı sənə qulaq asa bilən 10 fanas yox. O boyda reytingin var, amma cibində 10 manat yox. Başqasından hamilə qalan ödətdirir sənə abort qiymətin. Civilər sənlə mırtdaşır, tutmursan söhbəti. Turboğazda maşın almaq üçün 100 manata öyrərsən. İnsan həyatı sürməyi öyrən Əkbər, sonra maşın sürərsən. Oynayıram pişiyimlə, oynayırsan deşiyinlə. Xəzər qədər təmiz olma, Xəzər dənizini hər yay işiyirlər. Biyabırçılıqdır, dinləyici və talpanla görüşdürürsən. Azərbaycanın məşhur reperi Nərmanovda it döyüşdürürsən. Qızları yoldan çıxar, sənin yanında şeytan kimdir? Heyvanı heyvanla döyüşdürənlər arasında əsil heyvan kimdir? Dostum olmuşsan indi rəqibim, amma NATO-n deyilsən. Olmarsan əfsanə, çünki dinləyicilər və qandon deyilsən. Sənə yaraşır məşhur repləri yandırmamaq, şərti ilə noğramaq. Röyanımamış videosunu üzə vurmaq yaraşmır oğlana. Elə bilirlər aramız deyib, aramız deyməz, mən böyümüşəm. Çönüb arxaya baxıram, səninlə verdiyim qərarlarıma gülmüşəm. Bu rep ticarətdirsə, Əkbər, bu rep ticarətdirsə. Soxaram belə istedada qızdan nəşədən ibarətdirsə. Körnəsən bir Abbası kimi, söylesən fantası kimi. Fakesən NATO-nun instası kimi, sən fakesən Aslıxanın kantası kimi. No! Bu Yaponun birinci randuydu millət. Dinlən Mikayel! Yeah. Hey, peace with me, let's yeah. Assess. Yeah, yeah. Yeah, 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 yeah. Get me on the track. Hey, API. API. Not a. Yo, Japan. Meyxana deyərsən, yoxsa rapper, mən meyxana deyirəm, rapdə deyirəm. Mənim qolumda Nərmanov yazılıb uşaqlar, axtarsaz heç vaq evdə deyiləm. O kəslərlə bir yerdə deyiləm, məni göydə axtarsan, yerdə deyiləm. Sən kütlə üçün kimsən, özün bilərsən, mən üçün heç kimsən, yenə də deyirəm. Səndən iyi gəlir mənə tərdən, epi verdi xaypını nətər əldən. Adrepdə başlayıb qul rejim və isyandan çıxacaq qətər əldən. 140 vibes ibarətdir, 140 BPM-ə çəkinən bəbəllərdən. Və tanrıdır bunlara yazığı gəlib, göndərib qəribi təfəllərdən. Spider-Man, Superman, mən boşalıb gözünüzü tor eləyirəm. Normal hallarda uduram battle-da, rəqiblərimi dilxor eləyirəm. Düşman görürəm kimisə gözümə, minam yot atıram, kör eləyirəm. Ala BMW-dən qızdan maşından deyirəm, musiqi azaddır, zor eləyirəm. Başa düşməyən ansa qaqaşın deyil ki, çarəsi çözümü sındırma. İçdən sınsam hündür yerdən, ataram aşağı özümü sıldırma. Rap demək üçün baş sındırıram, sən də sındır amma özümü sındırma. Yapona içkili təsbih veriblər, sonra alıblar ki, qaqaş özümü sındırma. Kim hörmətsizliyi eləyir, gev qabağından yiyirsən orada. Tualet adında veriliş çıxar. Bundan sonra rapi deyirsən orada. Eunliqada çıqqılı uşaqsan, tanıya bilmədin kimsən orada. Biri Yapona tualeti göstərib desin ki, qardaşım bugünlük kingsən orada. Dostların dedi, epitsə rəqibin yaxşı rap demirsən, açan son onunla. Epidən öncə bile duşaq uşaq var, götün çatırsa əgər bacarsan onunla. Mən sənə torpaq almışam dedim, başa düşmədinsə paçansan onda. Əlində iki dənə şəhid dostum var, qalarsan yoxsa ki qasarsan oradan. Yox uyduz orada valla, qaqayam deyirəm tolka Allah. Səni yolkaya oturacaqdım, yadımdan çıxıb yolka almaq. Mənim adətimdir yolda qalmaq, amma burada daha pissən orada axmaq. Mən işiyirəm qabağıma çıxanda açığı, sən kimi hansısa kol qabağma. Gənclər qalı bugün seçim arasında, pul verim kakosa topa. Mən elə küləyəm mürəyin, taqadirmə sənin ürəyin krosdan qopar. Məcbur edirsən trostan qoparım, başımı dönəcək krostlar poxa. Burada rus varsa belə izah eləyim, prosta Yaponi, prosta jropa. Götürsək sən də əksən, mənə respekt düşü sən də əhsən. Elə bil dostluğu kimsə yandırıb, amma qol çəkmirsən, sənə də təksən.
Sünnətli doğulan şəxsən, dalaşı qoluma sonra qıçıma məqsəd. Yapon və ondan balaca rapirlər məni görəndə sıçırdı şəxsən. Üzə çıxıbdı 140 açandı, 140 böyüdü, 140 baçandı. Adı 140 olan xiyar bir dəstən, niyə heç biri 140 bacarmır? Sənə bu bətli mən keçdim yazı, bağlaya bilməyib heç kim ağzımı. Sən freestyle eləyə bilmirsən, amma mən freestyle-ıma veçin hazır. Niyə oynadın axı mən səbimlə, mən səni dinlədim tək səbimlə. Yapon uludumaq 2 vur 2, amma fanboylar oynadı əsəbimlə. Çıxmalıydın sənsə kimlə, bətli eləməliydin sən sikimlə. Bir şey deyəcəm, xətrivə dəyməsin, el rap deyirsən, elə bilsən sikillə. Rav! Yo, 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 yo. Bizi qırğın batıl gözləyir uşaqlar. Hələ dalıqa bağlı. Bir dənə bu batılsın, bir dənə səs eləyə maksimum başla. DJ, Yaponun ikinci round. DJ. Hey. Gel bura, gel, gel. Yiii. Hey, hey. Burda mənəm bostanı, sən xiyarı bostanın. Sən məktəbsən epi, Yapon dərsi qozlamır. Deyilsən götdü başdı, bədənində bir dənə götdü başdı. Məncə fərqlidi götdü qaçdı, o gün hər şeyimi də götdü qaçdı. Verirsən göt və əziyyət, eşitim vermirsən göt və əziyyət. Paradoksdur göt və əziyyət, məhəllədə səni görən deyir göt və əziyyət. Qız oynayır xəyallarınla, qız oynayır xəyallarımla. Və çıxır sən üçün pula, özün qazsan amma bir gün buğa. Ya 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 pop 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 on əli fondadır, boz verə post əli post əli vur adımı. Kim dedi kum kim deyik kum, hamısına fak kum bilmir qulaq dadını. 2 milyonum mənim, qarşında sürət ustası. 24 yaşımda 20 milyonum, səndən olar ancaq sünnət ustası. İtirə itirə gəldim, universi təhsili dostumu, doğmamı, yadımı da, atamı da, babamı da, ən yaxın adamı da bugün o gündə qazanmaq vaxtı. Mən daxmadan qalxdım, indi ciblər saxlamaz naxtı. Götündə laxtaqanlardır, pox sıçıb ağzıbı bağlamaq vaxtı. Sən əkbərsən, dinləyiciləri bloka atırsan. Yanında çəkirlər səhərsi həmin oğlanı sroka atırsan. Səni əsgər tək yola saldım, qaydandan mənə zəng belə etmədin. Yanında heç kim yox idi, amma o vaxtı mən yanından etmədim. Söz vermişdim mənə, ayrılmarıq biz biləklər kimi. Soyuq idin səninlə studiyada kəsdiyimiz çörəklər kimi. Baş-başa sıxıntılar atışıb gecə siqaret paçka almışıq. Pul söhbət elədim verilişdə, axı biz günlərlə az qalmışıq. Butulkanı başma vururum, yoxsa sənli talqa butulka buraq. Həyatda ən böyük uğurun qızları post sonra kuruqa buraq. Sənə bağlanıb xaltanı kip, qorxuna derinsən altı fikir. Başıma aparmaz patı zibil, altı bir deyil, şotunu atı ki. Söz adı balacadı boyum, amma biraz üzvüz olsun. Allah boyumu balaca yarattı ki sizin deməyə sözvüz olsun. Travmalı keçib uşaqlığım, dağılacaq uşaqlığın. Deyim bilməyənlərə, epi dilliyən ərəb. Pulları al, biznesə qoy, çayxana ya da ki moyka. Səhər ərəbə verən valikləri, gecələrə ehmalca elə moyka. Pikəm Zidanın kəlləsi kimi, Pikəm Zidanın kəlləsi kimi. Mən Kevinin məhləsi kimi, mikrofonla səhv salıb əlləsi kimi. Round! Hey, hey. Bu Yaponun ikinci roundu idi, millər. Sevirəm siz uşaqlar. Mən də səni sevirəm. Ey. Epi. Heç bir şey. DJ. İkon. Heç. Yey. Yey. Yapon qalibdir, yes, işte o, mən göstərirəm burada reski show. Elə girirəm takta, elə bir lanidən vurur Messi gol. Epinin pulu az balması fik, Yaponun pulu az markası shit. Şirən mi şaşırdı mənim qərdişim? Yaponun AK monitor arxası şir, epi yoxsa Yapondur qalib. Gəl səhnəyə advokat çıxardaq, pulumu verməyəcək kombat. Gəl gedək advokat çıxardaq, kanalda 20 milyon baxış, 10 milyonun məndən fitindi. Töküləcək uşaqlar çalsan fitindi, istəmərsən məndən fitindi. Dərmanovda edirəm miqamət, səndə rap süni, bizdə ticarət.
mikrofon o kadar balacadır ki Üzünü qırxanda satmırlar sigaret Mənim hələ vibim ölmüyüm Dinleyicimə hələ xoşladıram Yapon pornosuna baxa bilmirəm Çünkü videoda hamını sənə oxşadıram Papatı batırdın sənli deyil Studiyanı batırdın sənli deyil Bərbəri batırdın sənli deyil Amma birinə də demədim mənli deyil Tam mənliysən gəminim dalva Dalva minib hələ gəlim ünvan var Naton istəsə arıqlayar Amma sən uzanmağın nə bilim valla Allah atava rəhmət eyləsin Pisti atadan düşməkdi dərgin Yerində olsaydım pul ver mənə papa proyektini şəxsən silərdim Sözümü özümə götürmə azdır Sözüm olanda geyib özü və yazdım Yapon mənim yaxınım zadım olmayıb Soruşan olsa demişəm götümə fazdır Ya məndən aşağı ya məndən yuxarı Deyirdin amma bunlara baş ağrı Yapon elədim bunlara baş ağrı amma denim mən Reload, reload. Reload, reload. Dəstək olan, dəstək olan. Bomba kimi battle gedir. Bir dənə dəstək olan. Reload. Şuralar bu 3 gündür yazılıb. Bit dəyişdi deyə. Üzürü sayın. Yapon qalib deyə sıçdı o mən göstərəm burada riski show Elə girirəm takta elə bilanidən vurur Messi gol Yapunun pulu az var nasıl pik Yapunun pulu az var nasıl pik Şirəmmi şaşırdı mənim qərdişim Yapon AK monitor arxası şirəfi yoxsa Yapondur qalib Gəl səhnəyə advokat çıxardaq Pulu verməyəcək kombat Gəl gedək advokat çıxardaq Kanalda 20 milyon baxış 10 milyonun məndən fitindi Töküləcək şualar çalsan fitindi İstəmərsən məndən fitindi Nərmanovda edirəm miqamət Səndə reps unit bizdə ticaret Yapon o qədər balacadır ki Üzünü qırxanda satmırlar sigaret Mənim hələ vibim ölmüyüb Dinləyiciyə hələ xoşladıram Yapon pornosuna baxa bilmirəm Çünki videoda hamını sənə oxşadıram Papaçı batırdın sənli deyil Studiyanı batırdın sənli deyil Bərbəri batırdın sənli deyil Amma birinə də demədim mənli deyil Tam mənliysən gəminim dalva Dalva minib elə gəlim ünvan var Naton istəsə arıqlayar Amma sənin uzanmağın nə bilim valla Allah atı var rəhmət eyləsin Pisliyə atadan düşməkdi dərgin Yerində olsaydım pul ver mənə papa proyektini şəxsən silərdim Sözümü özü və götürmə azdır Sözüm olanda özü və yazdım Yaponiyla yol zat getməmişəm Soruşan olsa demişəm götümə pazdır Ya biraz yuxarı ya mənlə aşağı Ya boş danışdım və ya mənlə baş ağrı Get padvalı remen düzəltdin Elədiyin söhbət remenlə aşağı Düşməninlə barış eləsən Biabır eləyim afiş eləsən Xırdalan tulkasını gül gətirmişəm Götümə soxarsan xahiş eləsən Bəlkə də xətirbə dəydi piyar Məndən danışır hər bir diyar Qırmızı Winston okeydi məncə Bakı bizə Miami neydi xiyar İşləyirəm ki başda başları Yaponun bu işdən başda başladı 4-2-0 paket MC başları Gəl sənə göstərim başqa başları Yoxdur elədiyi və ölkədə tələb Sənə xoş gəlir amma 4 dənə ərəb Nə deyirsən ki biotun da vaxtı Sən özün götsən görsən xərəb Transit Yapon xoş səbəblər Boş hədəflər boz hədəfdə Qilas tökülmür yox səbəbdən bilet Sən də zəifsən no səbəbdən Prosta cındır prosta qəhbə Olmuşam məmişə posta rəhbər Get get yadıma sal Yapon reklamın epidir dostun əkbər İndi nə dostunam nə müştəri Yanı və tərzi və dəyiş gəliyim Bu qədər sabunluq görsəydim məncə sabun pişirməzdi cəbişməliyim Özündə full olur sən ödədiysən Yaşayaraq ölürəm sən ölə bilsən Fərqimiz budur Yaponun mənim mən gözə girirəm Sən götə girsən Səndən bomba civi olar Yapon maraqlı gəlsə cinsivi dəyiş Bütün günü studiyada yatırsan bilet Arada gedə və cinsivi dəyiş Ortalığında gecə zamindi Rap deyəcəm necə saat indi Deyirən zarafat bir qırağa Zarafatsız boyun necə santindi Sən ağacdan alma dərirdin Mənim girdiyim valına dərindi ah. Arzum budur ki rapper olasan Allah kərimdir Yalandan deyirsən yax da mənimdir Saxta adamsan saxta əlindir Aistet Elman yanında olanda polisə demirsən ki valla ərimdir Bir vaxtı baş ayaq yatırdıq Məndən gedəndə gülürdüm sənə Gedənin arxasında tüflüməzlər amma mən sən bilə tüflürdüm sənə be. Bu hepinin ikinci raundu Yapon Gedənin arxasında su tökürlər İsrafçılıq etmədim tüflürdüm sənə yeah. Mən də telefondan oxuyacağım Ama ya okumayacağım. Aramızdaki fark budur. Sırazı keçer, sırazı, sırazı. Üçüncü randı be. Mənim boyum olsa da 1.50 səni qaldıraram yuxarı 1.50 Pula geri gedib oxuyarsan düşük klublarda intim o əllim Mən Makabeli kimiyəm, rapi həm deyirəm, həm də yaşayıram Tərifli yerlər məni mən də göz dəyməsində epini qaşıyıram Görürəm qaqaş pikdə, tüklənib əkbər təraş dibdən Bizi necə rəqib gördünüz axı, mən Kalaşniknənəm, bu da Damaşniknən Kölgəmlə, əkbər kiçikdir kölgəmlə Qışı kimi rap eləmə mənə qulaq ası biraz elə deyin, iki vidə mökəmlər Bir də səni kimi biri gəlir, mənim elə deyim edin, sonra qolum idayına bükənməzdi Tükənməzdi, bir də bu kəlməmə, bir də bu kəlməmə yox şübhə mən Netdə eyniyəm, həyatda eyni Yəni məndə birdir söhbət Sən netdə Tyson-san Amma üzvə özgələrinə mirini söhbət Getdo Məhmədli Şeyxana geng Hazırdır bizdəki ordu savaşa Hircaya bax Şəbnəmdir Laralı dayan məndən Duğusal uşaq Olmaz nol nol Çot vot vot Qola daram edərəm Vol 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 Qol qol Dədi sənə qaraldı yaram Bu gecə qaraldı yaram Bu gecə
Necə başlasalım səni bilmirəm. İkimizə də alçaq deyirlər. Epi, mənə boyuma görə səni bilmirəm. Ləzzət eləyir bir dənə dediyim. Olmayıb indiyə kimi bir dənə dediyin. Ucuzub kulistə ağlayacaqsan Orxan qurban olun bir dənə dediyim. Abdusanlı rəqib istəyirdim amma bu gəldi biraz da bəsit oldu. Qız versiyanda fınış olardı sənə vurardı ancaq əziz oğlu. Gah qaqasan gah müasir utanırsan qulaqda küpələrindən. Kəndə getmə çünki inək doğandan sonra səndən şübhələnirlər. Bəxtin yoxdur Joy Pəxmel kimsə edər sənə taxsiri bilinər. Az rapin baxsi bilinər. Oyanırsan ağzını inə. Mənə pul qız kef lazım necə ki lazım da ağacan eşlər. Can deyirəm alçaq eşlər. Rap çox tutursan balcı döşlər. Yaponla battle şirin gəlir amma təbii ki olurdu zəhər sonrası. Bir şeyə bənzədirəm bunu hə məndə var bunun keçəl forması. Mənim elədiyim xarizmatikdir. Sən elədiyin klizmatikdir. Mənim elədiyim xarizmatikdir. Sən elədiyin klizmatikdir. Çox fikan çox zoram lənətə gəlsin. Yapon göydən düşən texnika sağdır texnika aktualdır. Çünki hələ ölməmişəm amma sən İllərdir cəmaatı rap adı ilə alladmasan. Mən səninlə nə söhbət eləyim? Salamatçılığınla partladımsan. Round. Round, round. Bu Yaponu üçüncü round idi. Oo. Son round, uşaqlar, son round. Epi üçün bir dənə səs eləyək. Hələ onu örgədirəm, örgədirəm. Hava nə yox, yox. Yapon, sana sürprizim var pişim. Kulak. Yeah, yeah. API. Ya, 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 ya. Mighty God. Ya. Hanım ben pul, pul. Esmer dön geri gel, dön geri gel. Yaponum bilmir, bilmir. Hele onu örgedirem, örgedirem. Ne var ne yok, yok. De görüm ne inirsen, ne inirsen. Baxışın kalkmır, kalkmır. Kimden fiteliysen. Gəlsin canlıya hamı, hamı salıram balnaya hamı, hamı anlayar hamı. Yapon satdun damlaya manı, damlaya manı. Yapon qalibdir, nə dəxli var ay qaqaş. A nə dəxli var ay dadaş. Pulun olsun, sun. Qoy çıxar inşallah, inşallah. O gün olsun, Yaponun toy çıxar inşallah, inşallah. Qabağıva hər gün boy çıxar inşallah, inşallah. Deyirəm amin, Yaponun boy çıxar inşallah. Stajın çoxdur, tirbaş, tirbaş. Mənə görə də hamısı birbaş, birbaş. Qapıda dayanıb maşınım, amma heç nəyin yoxdur, külbaş. Həyat məktəbdir, parta yox. Mən varamalar hep arda yoxdur. Aç qapını, bled dalba yox. Mən brendəm, suka, marka yox. Dedim ki, Yapon da özümkidir. Eliyək, normal rapi görüşək. Sənlə yatan o qızların çoxu sonradan yazıb ki, epi görüşək. Tap bir göydələ ne var? Döyüşdə basırdıq götlərə pedal. Atamın, anamın, nəslimin fəxriyəm. Yapon mən evimdə 4 dənə medal. Suka! Yalansa sağında solunda yoxdur. Ya 5 deyirsən, ya 10 deyirsən. Sənlə Yaponca danışdım bayaq. Amma sən ümumiyyətlə Yapon deyilsən. Yapon Bakir uşaqdır. Əlinə nə qadın nə döşdəyib. Yapona konfet verirəm. Rəngli sonra işirəm bən öşəyi. Mənə dedi ki, heç nə yazmayacam. Amma eşitdim ki, yazıb qutarıb. Mən də istədim hər şeyi Yaponun üstünə yazıb qutarım. Hər gün yazırdı Orxan Qarabasma ki bəs yazın qutarın. Bırak mən Yapona nə deyim? A bu yazı qutarım. Məhləmin girişin gör, gör çıxa bilsən çıx, çıx. Fələn bir işin gör, gör çıxa bilsən çıx, çıx. Demişdin uduzacam, gör yıxa bilsən yıx, yıx. Bu battle'ın altından Yapon gör çıxa bilsən çıx, çıx. Geyinib çıxdın ortaya gembol. Dostların verir moykaya lembo. Boykaya rembo. Yapona mənbəsən boykaya rembo. Bu mənim girişimdir. Yapon elə bilir finişimdir. Tutaq ki canavaram. Bu qoyuna burdaca girişimmi. Getdin yedin qabağına. Artıq çək elədin getdi. Səsimi epiyə verirdim. Çaşdığım ekə elədim getdi. Mən təzəsin yoxladım. Yenə sadə repi elədin getdi. Natona yazdığın sözlərdir. Natonu dəyişdirib epi elədin getdi. Bu battle'ın atmosferi pizdet. Sesi biz gəlsin. Davay, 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 davay. Tepkiye birinci senden başla bastırıyor bro. Zaten mikrofon aldım kimseye vermeyeceğim.
Yani ilk kesinlikle ben konuşacağım. Aldım işte sağıma soluma bakıyorum, almak isterlerse bir takım böyle hareketlerle bir şekilde. Evet, öncelikle harbiden gün boyunca bir şey duydum, tamam mı? Duymuyor musun? Biraz daha sesler. Gün boyunca bir şey duydum herkesten. Main battle, main battle, main battle dediler. Gerçekten ne olabilir ki dedim ve şu anda bizim Türkçedeki tabirle göt olmuş durumdayım arkadaşlar. Gerçekten inanılmaz bir şey izledim sahnede. Çok eğlendim. Yani bugün en eğlendiğim an final anıydı. Tabii ki bunu planlı programlı bu şekilde yapmışlar ve çok iyi olmuş bence. Japon. Öncelikle şunu söyleyeyim. Teşekkür ederim. Böyle bir kültürü bu kadar hazmedebilmiş bir coğrafya olmasına inanamıyorum gerçekten. Çünkü bu sizde bayağı atasporuna doğru gidiyor battle meselesi. Bunu Türkler hiçbir şekilde yapamaz. Onu söyleyeyim, bir Türk olarak sektörü biliyorum. Geçer. Buradaki sportmenlik, bugünü bugün de bitirmek ya da bir dahaki zamanı bu kadar hırsla, tutkuyla beklemek. Gerçekten siz bunu alışkanlık edinmişsiniz. Bu etkinlik çok özel bir etkinlik o yüzden bence. Yapanlara bir alkış daha alalım. Şimdi sana bir şey söyleyeceğim. İlk çıktın, verse'ü bir okudun. Dedim ki herhalde bitti yani herif. Şimdi ben dinamikleri bilmiyorum çünkü Epi'nin burada ne yapabildiğini bilmiyordum. Sonra o çıktı, ben bozuldum. Sonra sen çıktın, ben bir daha bozuldum. Sonra o çıktı, ben bir daha bozuldum. Ama bir tane sıkıntın var. Adamın poker suratı var ve hiçbir şey umurunda değil. Bu çok sakat bir güç. Yani orada o hissi verdiğin anda karşı tarafa bir koz vermiş oluyorsun. O da kozları çok çakal kullanabilecek bir tipe benziyor zaten. Gerçekten hiç. Baksana abi, hiç. Yani Snoop Dogg da böyle. İşte tam Snoop Dogg'un şeyler, hareketleri bunlar yani. Simaya göre mi hal veriyorsun? Hayır. Bu önemli attitude. Niye biliyor musun? Sen istediğin kadar iyi rap yap. Şimdi bu kadar giyindin, kuşandın, gözlüğünü taktın. Bu kültürü üstünde taşıyorsun sen ya. Sen de lesen. Tamam. Ben de öyle takılıyorum çünkü. Şimdi şunu söyleyeyim sana. Burada memur gibi çıksa birisi, hiçbir beden dili olmasa, hiçbir performans sergileyemese, dünyanın en iyi rapini yaparsa yapsın, karşı taraf iki tane, üç tane doğru hareketle alır onu. Sen de ben de biliyoruz. Onun için böyle giyindin zaten. Yeleğin çıktı. Step by step. Ben gözlüğün hep böyle arkaya atıldı. Tamam işte, bunun için yapıyorsun ama genel olarak. Yoksa dersin ki ben bir Azeri vatandaş olarak hip-hopçı gibi görünmek istemiyorum. Ben kendi kökümde, kendi özümde görünmek istiyorum dersin. Ben bugün maskeli arkadaşı gördüm. Mesela ondan acayip o feeling'i aldım. Yani bayağı adam diyor ki ben hip-hopçu gibi görünmek zorunda değilim. Ben rap yapıyorum diyor. Yani burada birbirimize şey yapmaya gerek yok. Hiç o niyetle konuşmadım. Bu battle'ların her birinde kendi tarafımdan bakıp tarafsız olmaya çalıştım. Sana ne söyleyeyim? Flow'un Epi'den daha güncel. Bence yaptığın şey bu nesile daha hitap ediyor. Şahsi olarak. Dinlediğimde aldığım his bu. Üçüncü kapışmanızı kesinlikle sana verdim. Çünkü dediğim gibi ben tavır adamıyım. Senin tavrın çok daha sert, çok daha vurucuydu bence. Ve flow'ların çok inanılmazdı üçüncü tarafta. Ama ilk ikide Epi gerçekten çok acayip şeyler yaptı. Ben şahsi olarak sadece gözlemci olarak yorum yapabiliyorum. O yüzden ben Epi'ye vermek durumunda kaldım. Tepki sesini Epi'ye verdi. Halihazırda. Arkadaşlar iki tane kulağım var. Yaklaşık 20 küsür senedir sektördeyim. Türkiye'de global olarak bütün dünyanın dinlediği birçok sanatçıyı ben çıkarttım. Kötü niyetle bir yere gelmedim. Bu etkinliğe gelmek için öyle düşündüğünüz gibi bir paralar pullar da almadım, haberiniz olsun. Gerçekten Azeri rapiyle Türk kültürünü bir araya getirmeye çalışıyorum. Teşekkür ederim. Respekt Tepki, respekt. Yani size yuh arkadaşlar, bir yemek bile ısmarlamadınız, sıçarım gaganıza, evet. Çok sağ ol Tepki. Sağ ol. Oyci davar. Kaypaşo. Kaypaşo. Doğrudan belə deyim də, bugün 8-ci battle idi, baxırıq da belə dünəndən bugünə. Ən bəyəndiyim battle Jake oynanan Leon Cortex'in battle idi, bir də sizin battle idi. Hansı ki qərar verməyə biraz çətinlik çəkirəm. Amma yəni Epi 1-0 qabaqda da belə deyək, 50 səs deyib yəni. O 50-50 olsun, Şamxal deyər bu dəfə yekun, amma punchların sayı eyniydi. Diyərdim eyniydi. Bir də nə ilə razı deyiləm? Bu biti dəyişdiniz falan üçüncü round. Biraz qarışıq oldu. Sorry bro. Başımız biraz qarışdı, amma biz belə danışmamışdıq.
Növbette ben inşallah Orhan, olmaz. Orhan, kararsızlık varsa oradan tesadüfüden old school atsın ha. Biz dördüncü round freestyle'ye ile karar verin kim galip. Bura freestyle liga değil. Koy düzeltsinler orada çıkarım seni ama bura battle. Okey de yani. Bela. Bence hoca kifayet eliyer de yani bela. Yani sesimi verdim sadece. Demek istedim ki her ikimiz beraber gidiyoruz. Ha, yani ben yüreğimiz patladı, ver de. Dediğim de o şeyden sen kulağı asma. Dediğim de yüreğim üzülür. Yapo 50-50 yine 50-50 ses. Ben Ferit Dadaşov. Vəziyyətinə qoymuşsa. Baraba. Okey uşaqlar ama ben esaslandıracağım fikrimi. Birincisi ikimizin de xətirini çok istedim. İkimiz de ürəksiz ve doğrudan da main battle elədiniz. Doğrudan da teşekkür ederim. Öpürəm. Çok sağ olun ki belə bizim de sənə hörmətimiz var kardeşim. Eynən, eynən. Ama ikimizə demiştim ki çok qəti olacağım. Bəli. Ve heç nə keçməyəcəm. Deməli mənə elə gəlir ki Efe birinci roundda problem nə idi səndə? Sən hər dördlüyün axırını eləmişdin punch. Ama Japonda her ikinci söz punch idi. Ona göre 10 punch sayı birinci roundda çoxdur. İkinci roundda gəri. İkinci roundda punch sayımız təxmini eynidir. Japonda qəşəng flow var idi. Səndə reload var idi. Sözləri yaddan çıxartmaq və telefon var idi. Razıyam, brad, razıyam. Ona göre ikinci roundda Japon. Üçüncü roundda Japon məncə bit seçimi daha yaxşı idi. Mən bu təzə söhbətdə hərəsində bir dənə bit özü seçirlər. Yo yo, ben istəyirdim ki hər round fərqli olsun. Birində okay. Old school, reform razılaşmadı, okay. Yəni belə bir okay, başa düşdüm. Deməli punch sayına göre üçüncü roundda Japonda 14'dan punch var idi ve flow var idi. Sənin məncə bit seçimin problemi var idi. Çünkü bit seçimi o değildi. İfada sən musiqili eləməyə çalışırdın. Tam yaxşı eləyə bilmirdin. Okay. Ve dinamika yok idi bitdə. Ona göre pis oldu. Ama okay. Japon. Yes. Millet. Affedersiniz. Tepki. Evet. Bir dakika, bir dakika millet tepki. Son bir şey söylemek istiyorum. Buraya gelirken iki battle gününde de hep farklı bir perspektiften bakmak için yırtındım. Çünkü gerçekten rap yapmaya başladığınızda hiçbir şey anlamıyorum. Özür dilerim. Azericem yok. Yani arada bazı punchları yakalıyorum. Sadece şunu söyleyeyim. İki günlük tarafsızlığıma hiçbir şekilde gölge düşürmek istemiyorum. Bugün bu adama dönüp şöyle dedim. Evet. Bir türlü sizin seçtiğinizi seçemiyorum. Çünkü hep bunlar ne seçiyorsa ben gidip tersini seçtim. Gerçekten birinin hakkına bilmeden girdiysem arkadaşlar özür dilerim. Ben sadece kulağımın dinlediği gözümün gördüğünü okeydi, ya da sahnede şey. Gördüğümü şey yorumlayabiliyorum. Teşekkürler. Biz şiflerimize bir daha respekt ulayalım da. Bu netice hele tamamlanmayıp siz tamamlayacaksınız Metazens'den. Videomuzu hələ verə bilmirik, hazır deyil. Videolu Kombat'ın səhifəsindən inşallah izləyərsiniz. Metazens. Öpürəm uşaqlar, gəldiyiniz ayaqlarınız var olsun. Öpürəm, öpürəm.